Salam. 1 dekabr, yeni yoluxma sayı 4426, sağalanların sayı 1995, test sayı 17621. Ölüm sayı isə 41 nəfərdir. Koronavirus təhlükəsi getdikcə daha da ciddiləşir. Vacib məsələ yoluxma sayılarının artmasını göstərən rəqəmlərdir və göstərilən rəqəmlər rəsmidir. Rəsmi olmayan rəqəmləri isə düşünmək belə çətindir. Xəstəlik tək bizdə yox, bütün dünyada artıq nəzarətdən çıxdı. Ağır fəsadları var, öldürə bilir. Sağalmaq da olur. Bu, təbii ki, insanların yaşına və sağlıq durumuna görə baş verir. Uşaqlarda da yoluxma sayı artıq var, yetərincə. Bütün bunlarla paralel daha ciddi problem isə koronavirusa yoluxanların evlərini tərk etməsi və ya xəstəliyi gizlətməsidir. Qonağım həkim pulmonoloq Günay xanım Əliyevadır. Günay xanım, xoş gəlmişsiniz. Xoş gəldik. Günay xanım, bugün artıq daha bir ciddi koronavirusla bağlı mövzu odur ki, koronavirusa yoluxan aktiv xəstələr, hansı ki evdə onlar müəyyən müddət, 2 həftə deyək ki, karantin qaydalarına riayət edərək evi, yaşadıqları ünvanı tərk etməməlidirlər. Amma bu xəstələr artıq görürük ki, Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən, yəni polislərimiz tərəfindən saxlanılır. Təbii ki, onların şəxsiyyət vəsiqəsi ilə qeydiyyata düşdüklərinə görə portaldan asanca bilmək olur ki, bu insanlar aktiv koronavirus xəstəsidir və bunların karantin günləri hələ bitməyib. Mən istərdim ki, bununla bağlı danışaq, daha sonra başqa detallara keçək. Bəli, çox önəmli mövqedir, çünki yoluxma sayı artdıqca asimptomatik xəstələr, yüngül keçirən xəstələrin evdə müalicəsi qərarı alındı. Bu, yerində və düzgün qərarıdır. Həm insanların bir xəstəxana fobiyasını azaltdı, həm də ki, səhiyyənin yükünü azaltdı. Çünki bir virus infeksiyası olaraq, öncəsində vurguladığımız kimi ağır keçirmə halları mümkün olsa da, normal immun statuslu gənc insanların, digər yanaşı xəstəliyi olmayan insanların yüngül keçirmə ehtimalı da çoxdur. Bu insanlar ev şəraitində, karantinada izolyasiya olunub, ev əhalisi daxilində belə izolyasiya olunması tövsiyələri verilərək evdə müalicələri yazılır. Və təbii ki, hər bir test verən şəxsin adı rəsmi olaraq portala düşür və orada qeydiyyatdan keçir. Heç bir analizi şəxsiyyət vəsiqəsiz, nömrəsiz, qeydiyyatsız vermək mümkün deyil. Ona görə hər biri portalda, hər biri cəm şəkildə var. Ad yazılan kimi fin kod çıxır və burada artıq xəstənin pozitiv və ya negativ olması, testin nə vaxt verilməsi görülür. Bu, lakin bəzi insanların bir düşüncə tərzi və yaxud da deyərdim, ciddiyyəti anlamamağı səbəbindən xüsusi səhlənkarlıqlara yol verirlər. Bu, ən başında öz ailəsi içərisindən. Hər dəfə izah olunur ki, evdə bir yoluxan varsa, mütləq izolyasiya olunmalıdır. Onun otağı müəyyən qədər ayrılmalıdır. O, evdə maska geyinməlidir. Sağlam şəxslər də evdə maska geyinməlidir. Əl gigiyenasına nəzarət eləməlidir. Məsafəni və otaq evin havalandırılmasına nəzarət eləməlidir ki, ev əhalisini yoxlamasın. Ən ciddi problem isə bir koronavirus xəstəsinin 20-25 insanı yoluxdura biləcəyini düşünsək, onun bir dəfə çölə çıxması, bir dəfə ilə bir şey olmaz deməyək, bir dəfə çölə çıxması, əlaqsız, maskasız çölə çıxmağı, ətrafında sağlam insanlar maska taxmağına baxmayaraq 70% onları yoluxdura bilir. Bu, çox ciddi rəqəmdir. Düşünün, bir dənə aramızda koronavirus xəstəsi olsa, aktiv xəstə varsa, bunu gizlədirsə, biz nə maska taxmış olsaq belə, %70 biz yoluxa bilərik. Özün maska taxarsa, yenə də yoluxma ehtimalımız var. Yəni, sənin maska taxmağın belə bizim yoluxma ehtimalımızı aradan qaldırmır. Ona görə bu işə məsuliyyətli yanaşıb evdə oturmaqları, buna ciddi yanaşmaqları lazımdır ki, xəstələrin sayın artması, bugün gördüyümüz 4200 rəqəminin səbəbkarı birbaşa özləridir. Bu virusu aktiv xəstələr yayır. Yəni, virus bizə göydən gəlməyib, yeməkdən keçməyib. Bu virus bir insandan insana yoluxaraq keçirir, yoluxaraq yayılır. Demək ki, bunu yayan və bu rəqəmlərə gətirib çıxaran biz insanlar özümüzük. Əlavə bir günahkar axtarmağa və ya bəhanə axtarmağa ehtiyac yoxdur. Bəli, müəyyən şüarlar səsləndirirdi, müəyyən sözlər deyirdi bundan öncəki həftələrdə, amma birbaşa olaraq bu rəqəmin nəticəsi bizim özümüzün, insanların özünün səhlənkarlığının nəticəsidir. Və bəzi insanların vurguladığınız COVID xəstəsi olduğu halda çölə çıxması, bu birbaşa cinayət məsuliyyətidir. Sadəcə vicdani tərəfi, tibbi tərəfi, öz sağlamlığı, kənar sağlamlığı deyil, birbaşa cinayət məsuliyyətidir və bu da qeydiyyata alınır.
Bizi hazırda dinleyen insanların içərisində yoluxanlar ola bilər və ya yoluxmayanlar ola bilər. Sadəcə olaraq bir fikir səsləndirə bilərlər ki, misal üçün bizim ailəmizi tutalım, işləyən bir nəfər var və ya iki nəfər var. Bunlardan biri tutdusa, iki həftə evdə oturdusa, daha sonra və yaxud da ki, işə bildirməyəcək ki, pozitiv xəstədir, işə getməyəcək və dolanışığa təsir edəcək filan. Mən sadəcə olaraq bu insanlara çox sadə dildə bir şey anlatmaq istəyirəm ki, əgər siz çıxıbmaqla bir neçə insanı yoluxduracaqsınızsa, bir müddət sonra çox ciddi bir karantin qaydaları baş verəcəksə, bizim o həvəslə bugün işə getmək istədiyimiz məkanlar da bağlanacaq. Və bu o zaman artıq bir koronaviruslu xəstənin məsuliyyətsizliyinə görə koronavirus xəstəsi olmayan insanların da evinə çörək pulu getməyəcək. Yəni, çox sadə dildə anladıram, çünki buna artıq məcburuq. Bir məsələ də var ki, portala adının düşməsini istəməyənlər. Yəni, biz bugün əgər 4426 yeni yoluxma sayı deyiriksə 1 dekabr üçün, bu, hələ ki, rəsmi qeydiyyatda, yəni rəsmi olaraq test verən insanların pozitiv nəticələridir. Amma portala adını salmaq istəməyənlər var. Ümumiyyətlə, bu xəstəlikdən utananlar mı var deyim, qorxanlar mı var? Mən anlamıram, yəni nə baş verir ki? Bütün dünya bugün bundan əziyyət çəkir. Yəni, hər kəs yoluxa bilər, 5 adamdan 3-ü yoluxa bilər. Yəni, biz zaten martdan bu tərəfə dediyimiz də budur. Artıq gözümüzü açıb yumruq, bir il olacaq ki, biz bu məsələləri danışırıq müxtəlif tərəflərdən. Nədəsə burada insanların səhvi olur, virus artıq nəzarətdən çıxıb. Mən bütün bunları anlayıram. Amma bu qorxudur, bu ayıbdır, bu günahdır, bu nədir belə, mən anlamıram yəni. Bu, ilk başda daha çox olan gizlənən xəstələrə indi də artıb. Sizə çox ağız. Mən əlamətləri var, bir acıq halsızam, temperaturum var. Mən soyuqlamışam. Mən bütün alternativ variantları sadalayar ki, koronavirusu halbuki hər gün, gündə bəlkə 100 dəfə eşidir, onu deməz. Nə deyirsiniz deyin, deməz. Çaşıb soyuq su içmişdim. Pəncərə açıq qalmışdı. Yağış yağanda küçədə idim. Bütün səbəbkarları var koronavirusdan xaric. Bir az söhbət edəndən sonra aydın olur ki, yanında bir dənə belə klinik şikayətləri olan birisi olub və ehtimal edir ki, testi pozitiv çıxandan sonra ehtimal edir ki, ondan yoluxub. Və indi ortaya çıxır ki, həmin insanın etdiyi bir səhv simptomları olduğu halda testdən yayınıb, bilməyib, qorunmayıb, özünü izolyasiya etməyib, artıq yanındakı, öz ətrafındakı dostunu, tanışını da yoluxdurub. Hər kəsin immun sistemi eyni deyil. Siz yüngül keçirirsəniz, bugün temperaturunuz, nəfəs darlığınız yoxdursa, bu demək deyil ki, sənin yoluxdurduğun bir insanın, lap səndən balaca da olsa, yaşlı kişi olsa, eynisini keçirəcək kimi bir garantiyamız yoxdur. Biz ilk başlarda deyirdik, 65 yaş üzəri, 65 yaş. Bir çıxışımda mən dedim ki, yaş fərqi yoxdur. 35 yaşında, 30 yaşında, 38 yaşında, 27 yaşında, çox-çox koronavirus ağır keçirən, bundan həyatını itirən ən qədər xəstəmiz olub. Nə qədər xəstəmiz olub ki, yaşı çox cavandır, heç bir xronik xəstəliyi yoxdur, amma virusu çox-çox ağır keçirir. Ona görə də bu testdən yayınmaqlar, bu düşüncə mən anlamıram. Bir də 814 nömrəsinə zəng etməklə biz nə əldə edirik? Yəni, bir az öncə söhbətimizdə mən dedim ki, bəlkə də insanlar var, düşünür ki, qızdırmam yoxdur, təcili yardım çağıraram, baxar ki, qızdırmam yoxdur, məndən heç bir test götürməz. Və ya test götürülür, 2 həftə sonra 814 nömrəsinə zəng vurub, yəni növbələrini gözləməklə ödənişsiz test edə bilərlərmi? Bəli, edə bilərlər. 814 nömrəsi bu təbib tərəfindən və Səhiyyə Nazirliyi tərəfindən yaradılmış bir portaldır. Zəng edərək qeydiyyata düşüb, şikayətlərini bildirirlər. Orada dəyərləndirib, növbə sırası verilir və dediyiniz kimi şikayətləri olmadığı üçün, sadəcə şübhələndiyi üçün bunu müəyyən sıralamayla etmək mümkündür. Siz dediyiniz tənəffüs çalışmazlığı olan, yüksək temperatur olan, bəli, bu təcili yardımdan tez yerindəcə götürülür. Və bəzi xəstələr var ki, temperaturu yoxdur, müəyyən yanaşı şikayətləri var. Çünki biz bilirik ki, temperatursuz keçən variantları var koronavirusun. Əzələ ağrıları, oynaq ağrıları, boğaz, bəli. Biraz iyi bilmənin, dad bilmənin pozulması, güclü baş ağrıları, yəni yan şikayətləri, daha az rast gəldiyimiz, daha mülayim gelişli dediyimiz şikayətləri var xəstənin. O zaman 814 nömrəsini zəng edib şikayətləri haqqında məlumat verir. Adı, soyadı, qeydiyyatını
yerini deyir və sıra nömrəsi götürür. Bu zamana qədər isə, onun vaxtı çatana qədər isə normal kontakta olmuş və şübhəli xəstələrin əməl etməli olduğu qaydalara əməl edir ev şəraitində. Bu, onu, həm onun üçün, həm onun ətrafı üçün çox yaxşıdır. Yəni, adi soyuq dəymə, mövsümü qrip deyib hər bir narahatçılığınızın üzərindən keçməyin. Çünki bu gətirir bir də ona çıxarır ki, sizi artıq xəstəxanaya çox ağır vəziyyətdə çatdırır təcili yardımlar. Və bilirsiniz ki, artıq bütün həkimlərimiz mart ayından bu günə kimi çox çalışırlar. Arada bir bizim vətən müharibəmiz oldu. Yəni, biz bütün bunların hamısına bir vətəndaş məsuliyyəti ilə yanaşmalıyıq. Mən qeyd etmək istəyirəm ki, hələ də bizim əsgərlərimiz var, hansı ki, qospital şəraitində müalicə olunurlar. Ona görə də düşünürəm ki, burada doğrudan da məsuliyyətli olmalıyıq. Gələk bir daha vacib bir məsələyə də ki, KT və rentgen müayinəsi. Tutalım, test yoxlatdırmıram, bilmirəm nədir. Dərhal bir nəfəs almada problem olan kimi qaçıram KT-yə və ya rentgenə. Birinci, bu xəstəlikdə rentgen və KT-nin fərqindən danışaq. Yəni, bunlar ikisi də mi lazımdır, yoxsa əsas olan bunların ikisindən biridir? İxtisasım pulmonoloq olduğu üçün bəli, KT və rentgen bizim işimizin ayrılmaz bir hissəsidir. Ağciyərlərin instrumental görüntülənmə yöntəmi rentgen və əsas müayinəsi kompüter tomoqrafiyadır. Lakin xəstələrimizin belə bir yan düşüncəsi var. 2 gün temperatur olan kimi koronavirusdan şübhələnir, amma test verməyə ağılına gəlmir. Birbaşa qaçaraq kompüter tomoqrafiya müayinəsinə gedir. Heç bir həkim təyinatı gözləmədən, həkim məsləhəti almadan. Çox yanlış bir qərardır. Kompüter tomoqrafiya yetəri qədər informativ və yetəri qədər böyük bir müayinə üsuludur. Yəni, bu PCR müayinə qədər zərərsiz deyil. PCR müayinə üsulu burundan yaxma götürülür, xəstəyə heç bir zərəri yoxdur. Kompüter tomoqrafiya amma hər gün edə biləcəyiniz bir müayinə üsulu deyil. Və ya ehtiyac olmadığı halda oluna biləcək bir müayinə üsulu deyil. Məsələn, biz bu müayinə üsulunu hamilələrə olmaz deyirik. 20 yaşın altında etməməyə çalışın deyirik. Ciddi bir göstəriş olmadığı halda bir şüalanma orada doz ayarlanmasına gedilir. Yəni, xəstənin birbaşa olaraq KT müayinəsinə getməsi, özünün diaqnozunu araşdırmaq məqsədinə getməsi çox yanlış bir hərəkətdir. Xəstənin ilk etməsi gərəkən həkimə müraciət etmək, PCR müayinə üsulu vermək. Əgər PCR müayinə üsulunu aşkar oluna bitməyibsə və xəstənin aktiv şikayətləri davam edirsə, bu zaman rentgen müayinədən keçə bilər. Çünki rentgen özü yetəri qədər informativ bir müayinə üsuludur. Rentgen müayinə üsulu ilə pnevmoniyanı çox rahatlıqla aşkar etmək mümkündür. Yalnız həkimin müəyyən şübhələri qaldığı zaman, rentgen negativ hallar olduğu zaman və yaxud da yanaşı hər hansı bir başqa bir vəziyyəti dəyərləndirəcəksə, bu zaman həkim təyinat olunur ki, kompüter tomoqrafiyadan keçmək lazımdır. Yalnız bu şərt daxilində insan kompüter tomoqrafiyadan keçməlidir. Özü öz qərarı ilə qəti surətdə bu müayinəyə getməməlidir. Bir də yoluxub müalicə olanlar, negativ nəticəni əldə edənlər, onlar da mı mütləq rentgen müayinəsinə getməlidir, yoxsa narahatçılıq yoxdursa getməməlidir? Yox, əgər bir xəstə... Yəni, yoluxmada, müalicədən sonra negativ nəticəni aldıq, mütləq getməliyik mi rentgenə? Yoluxma olduğu zaman, yəni testimiz pozitivdirsə, biz aktiv xəstəyik. Bizim şikayətlərimiz əsasında bizə təyin olunur rentgen müayinə. Olunduq müayinə bir pnevmoniyamız var. Və müalicə başlandı COVID-19 səbəbli pnevmoniya, düzdürmü? Bu müalicəni kursumuzu bitirdikdən sonra test verdi, testimiz negativdir. Eyni zamanda təkrari rentgen çəkilməlidir ki, ciyərlərimizin vəziyyəti qiymətləndirilsin. Olan pnevmoniya tam sorulmuşdurdur, sorulma mərhələsindədirmi? Orada hər hansısa bir qalıq qalıbmı? Köməkçi əlavə vasitəyə ehtiyac varmı? Yəni, pnevmoniya ağciyə toxumasının zədələnməsi deməkdir. Bu, heç də o qədər asandı bir diaqnoz deyil. Əgər statistikaya baxsaq, tənəfüs orqanları xəstəlikləri arasında ölüm statistikasına görə ən yüksəkdə duran bir diaqnozdur pnevmoniya. Və Azərbaycancası tətəlcəm olan diaqnoz hələ-hələ iki tərəfli pnevmoniyadan söhbət gedirsə, burada daha yuxarı göstəriciləri görmək mümkündür. Bəs faiz göstəricilərini, misal üçün insan var, deyir ki, məndə 50%-dən yuxarı ağciyərimdə indi buzlu şüşə effekti var, amma mən evdə müalicə alıram. Adam da var ki, 25% ağciyər, yəni buzlu şüşə effekti ilə xəstəxanada müalicə alır.
Bu tendensiyada bizim insanlarda panika və qorxu böyüdü. Bəzən baxırsınız, bir gün 37 temperatur olub, qaçaraq xəstəxanaya yerləşmək üçün təzyiq göstərir, təcili tibbi yardıma. Təcili tibbi yardım nə qədər izah eləsəsə ki, sizin klinik göstəriciləriniz xəstəxanaya ev şəraitində müalicə almağa uyğundur. Sahə həkimizlə əlaqə saxlayın, müalicəni alın. Və onlar təzyiq göstərirlər. Yox, mənim temperaturum var, mən koronavirus 5% zədələnmam var, mən xəstəxanada yerləşməliyəm. Stasionarda müalicə almaqla ayaqdan müalicə almaq arasında müəyyən bir kriteriyalar var. Burada nəzərə alınır, əlbəttə, ağciyərlərin vəziyyəti, xəstənin yaşı, yanaşı xəstəlikləri, xəstəliyin günü və ciddi şikayətləri, saturasiyası, oksigen göstəricisi, tənəffüs çatışmazlığı, boğulmanın tənginəfəsliyin dərəcəsi. Bunlar bir araya gələrək qərar verilir ki, bu xəstənin vəziyyəti ev şəraitinə uyğundur və ya xəstəxana. Bizim xəstələrdə panika çox olduğu üçün siz dediyiniz kimi, bəziləri həkimə getmək qorxusundan evdə müalicə alır 50%-lə, sonra o xəstələr çox ağırlaşmış vəziyyətdə xəstəxanaya düşürlər. Ya da 5-10% zədələnməklə birbaşa xəstəxanaya yerləşirlər, hansı ki evdə də müalicə oluna bilərlər və bu zaman hansısa orada stasionara ehtiyacı olan xəstənin yeri tutulmuş olur. Çünki hər bir ölkədə olduğu kimi bir yataq bazası sayı var. Bizim ölkədə yetəri qədər artırılıb, biz koronavirusla ilk başdan çox hazırlıqlı başlamışdıq və 300-400 rəqəm olanda artıq əlavə xəstəxanaları bu işə cəlb olunmağa başladı və sayılar artdı. Bu, bizə çox kömək eləyir. Ancaq yenə bir screening olmalıdır deyə düşünürəm. Sonra bu faiz söhbəti gələndə, əslindən bu faiz tam olaraq düzgün bir qərar deyil. Yəni, ağciyərləri dəyərləndirmək yönündən bu katetə zədələnmə zonasının faizi kimi ölçülür, amma 100%-də ifadə eləmir xəstənin ağırlığını. Sənin 50% zədələnmə, yəni 20% zədələnməklə belə daha ağır klinik göstərici olan xəstə ola bilər. Yəni, ona ağırlaşdırıcı faktorlar var. Sadəcə zədələnən sahənin ölçüsünə görə qiymətləndirilməməlidir xəstələr. İndi bir həkim pulmonolog kimi, Günay xanım, sizə belə bir sual verim. Sırf adi bir vətəndaş kimi, heç deyək ki, aparıcı deyiləm. Biz ki, bu havada maskanı taxırıq. Bəs bizim ciyərlərimizin durumu onda necə olacaq? Bizim ciyərlərimizin durumuna bu mani olmayacaq. Çünki biz açıq havada maskayla gəzmək. Öncəsində deyirdik ki, açıq havada maskayla gəzmək, düzmü? Hər kəs də bundan istifadə edirdi. Amma bugünkü yoluxma sayı 4000-i keçdiyi və sizin kimi, mən də düşünürəm ki, test sayı bu qədərdir 4000-dir. Bu 2 qat olsaydı sayı nə qədərdir? Yəni, yanımızdan keçən, bizim yaxınımızdan keçən hər bir kəs potensial COVID xəstəsi kimi görünür. Pandemiya dövründə əksi sübut olunana qədər hər bir hal COVID-19-dur. Yəni, bu bir qaydadır. Bu səbəbdən artıq açıq havada da taxınmağa məsləhət görürük. Bu bizi boğmur. Maskalar insanları boğmur. Bu psixoloji faktordur. Maska tam anlamıyla havanı və bizi tam, yəni saturasiyanı yoxlasaz, hər birimizdə maska halında belə 98-dir. Heç kimdə bu nəfəs almağa mani olmur. Sadəcə biraz hava quruluğu və s. boğazda qıcıqlanma, allergik insanlarda belə bir şikayətlər ola bilər. Bunu da zaten hər getdiyin yerdə, tam tək olduğun məkanda su içərək bərpa etmək mümkündür. Aydındır. Bundan bu səbəb deyil, bu bəhanədir deyə düşünürəm. Ona görə maska taxmağa davam eləmək lazımdır. Çünki bugünkü gün bizim peyvəndimiz hələ ki taxdığımız maskadır. Ona görə də bərk-bərk yapışmalıyıq da bu maskadan. Hətta mən sizə deyərdim ki, biz peyvənd haqqında danışanda hər zaman deyirik. Ola bilər ki, hələ peyvənd olanda sonra da maskaya ehtiyacımız qalsın. Maskadan möhkəm-möhkəm yapışmaq lazımdır. Belə bir araşdırma da eləmişdilər ki, Avropada. Qapalı bir məkanda və bu maskanın nə qədər qoruyucu olduğunu zərurə etmişlər ki, hər kəs zərur olaraq maska taxacaq. Təbii ki, orada insanlar əməl etmir, cəriməsi var idi. Mütləq şəkildə hər bir kəs maska taxacaq. Və bunun yoluxma sayına ciddi bir təsiri görünmüşdür. Maska həqiqətən effektivdir. İki insan maska taxıbsa, yoluxma faizi 1%-ə qədər azala bilir. Düşünün ki, 100 xəstədən biri tuta bilər, 100 insandan. Bu, böyük bir rəqəmdir. Onda biz 4000-ləri görməzdik. Həqiqətən əməl etmiş olsaydıq, maska taxmaq qaydalarını bilsəydik, biz 100%-ə 4000-i görməyəcəkdik. Demək ki, əməl etmirik. Aydındır. Deməli, əsas məsələ odur ki, siz 814 nömrəsinə zəng edərək sıraya, yəni növbəyə yazılmaqla vəziyyətinizi bildirirsiniz və əgər doğrudan da vəziyyətiniz o qədər ağır deyilsə, siz ödənişsiz test müayinəsindən keçə bilərsiniz, yəni koronavirusla bağlı. Həm vəziyyətlər haqqında məlumat alıb, həm sakitləşib, məsləhət ala bilərlər, o qorxu panika azala bilər, həm sıraya yazıla bilərlər, ödənişsiz müayinədən keçə bilərlər. Çox rahat və çox
rahat bir üsuldu, cəmləşdirilmiş bir üsuldu. 814 nömrəsə fərqli-fərqli nömrələr yoxdur, sadəcə bir nömrədir. Yadda saxlamaq da çox asandır, bir-birinə məsləhət vermək də çox asandır. Bunu etmək daha ağıllıdır, nəinki şübhən olduğu halda çölə çıxıb gedib özün müəyyən yerlərdə, müayinələrdən keçəsən və xəstəliyin yayma ehtimalın olsun. Ən yaxşı halı və ən qoruyucu yeri evdə qalıb, zəng edib, növbə sıra götürməkdir. Aydındır. Təşəkkür edirəm Günay xanım ətraflı məlumat üçün və təbii ki, vətəndaş məsuliyyəti xüsusilə koronaviruslu xəstələrdən çox rica edirik ki, evdən bayıra çıxmasınlar. İki həftədir, cəmi iki həftə siz həm özünüzü sağaldacaqsınız, həm də digərlərini xəstələndirməyəcəksiniz. Sağlam qalın, salamat qalın, Real TV-ni izləməyə davam edin.